Salam, hər vaxtınız xeyir olsun. Əziz dostlar, tanışlar, qardaşlar. Bir neçə kəlmə istəyirdim. Bu İrandan çəkim göstərim sizə. Hal-hazırda Tehrandayam. Ən mərkəz yerlərdən biridir bura. Gördüyünüz kimi hər şey yaxşıdır. Hər şey əladır. Hər kəs öz axarındadır. Cəmaat öz işinə gedir, öz işindən gəlir. Ondan sonra münafiqlər yalandan məlumat yayırlar ki, ay İran dağılır, ay rejimə qarşı çıxırlar. Rejimə qarşı bir-iki dənə üzdən İraq pozğunluq eləmək istəyənlər çıxırlar. Əlhamdülillah, möminlərin mübarək əlləri ilə onların da beli qırılır. Hər şey sakitçiliyi öz yerində gedir. Allah münafiqlərin şərrini özünə qaytarsın inşallah. Çün münafiqin işi bu olar da. Dünənə qədər Trump deyirdi ki, biz İran bizim düşmənimizdir, İran belədir, İran elədir. İndi deyir ki, mən cəmaatın yanındayam. Qoy cəmaat necə demokratiya zad istəyir. Hə, bunlar pozğunluq eləmək istəyənlərdilər. Onlar da Allahın izni ilə alınmayacaq. Yəni, gördüyünüz kimi maşallah, çarşablı analar, bacılar, mömin qardaşlarımız hamı öz yerindədir. Allahın salamı olsun möminlərə, Allahın lənəti olsun münafiqlərə, İslamı istəməyənlərə, İslamın düşmənlərinə. Hamınızı öpürəm, bağrıma basıram, inşallah görüşərik.